Muhammed ve ala alihi ve sahbihi ve sellem. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bilirsiniz ki kardeşler, Allah Azze ve Celle'nin şeriatı, Allah'ın dini bu şer'i hükümlerden ibarettir. Ve biz şer'i hükümler diyende neyi nezirde tuturuq? Allah'ın emirleri, bir de qadağalar. Ümumiyyətlə, şeriat diyende şəriətin hökmləri, əhkamlar deyəndə bu iki şey nəzərdə tutulur. Yəni, Allah və Rasulü nəyi əmr edir və Allah və Rasulü nəyi qadağan edir. Bu şəriətin hökmləridir. Və bu hökmlər üçün şəriətin məsdərləri var. Məsdər, yəni mənbə. Hansı ki, əhlüsün məni digər firqələrdən ayıran xüsusiyyətlərdən birisi də budur. Əhl-i sünnəni digər firqələrdən ayıran əsas xüsusiyyətlərdən birisi budur. Nə? Həmin şəriət məsdərlərini düzgün təyin etmək. O elə bil ki, ağacın köküdür. Bu ağacın kökü düz qoyulmayanda, bu və ya evin təməli deyək, düz qoyulmayanda, onun üzərində bina edilən şey də düz istiqamətə gedmir. Və əksər o bidət firqələr ki var, bəzən hətta qardaşlarda belə suallar ortaya çıxır ki, yəni özünə mən müsəlmanam deyən və mən Qurana iman edirəm deyən kəs və ya firqə kim olur olsun. Məsələn, filan sözü necə deyə bilər? Filan əməli necə edə bilər? Necə bu fikrə gələ bilər? Bəzən təəccüblə qarşılayırıq bu şeyləri. Amma səbəb nədir? Səbəb o məsdər ki var, şəriətin məsdərləri, onun düzgün təyin edilməməsi. Çünki təməl düzgün olmadığına görə, düz olmayan təməldən də çıxan nəticə, onun üzərində bina edilən şey də düz istiqamətə yönəlmir. Ona görə əhl-i sünnədə və bu qeyd elədiyim kimi, əhl-i sünnənin digər firqələrdən, elə bil ki, ayıran əsaslardandır ki, əhl-i sünnədə şəriətin məsdərləri var. O, düzgün təyin edir. O məsdərlər nələrdir? Həmin mənbələr. Birincisi, Quran və sünnə. İlk növbədə. Yəni, məsələn, elə firqələr var ki, o firqələrdə ağıl məsdərdir. Məsələn, rafizlərdə. Rafizlərdə ədillətü şəriət ki var, şəriətin dəlilləri, məsələləri. O məsələlərdən birisi nədir? Ağıldır. Təbii ki, onlar bunu özlərindən kəşf edəməyiblər. Bu, əslində, bunun təməlini hansı firqə qoyub? Mu'təzilə firqəsi. Mu'təzilə firqəsinin etiqadına görə ağlın yaxşı gördüyü şey yaxşıdır, pis gördüyü şey pisdir. Yəni, ağıl nəyisə təyin edə bilir şəriətdə, hökum qoya bilir. Bu olar və bu olmaz. Ağıl. Amma əhl-i sünnədə ağıl mütləq, yəni müstəqil mənbə sayılır ya, yox. Yox. Ağıl Quran və sünnədən kənar, yəni Quran və sünnədən mücərrəd hökm qoya bilməz. Şey versən, deməli, məsdərin təyin edilməsi bu bizimlə digər firqələri ayıran əsaslardandır. Və ya məsələn, elə firqələr var, xüsusən sufi təriqətləri. Onlarda bilirsiniz məsdər nədir? Yuxu. Bu gülməli gələ bilər. Bu həqiqətdir. Onlar bugün mövcuddurlar. Yeryüzündə yaşayırlar. Ərəb ölkələrində və elə ən yaxını Türkiyədə. O Türkiyədə olan təriqətlər ki var. Hə? O təriqətlərin ən əsas məsləri, mənbəsi yuxudur. Şeyxin gördüyü yuxular. Onunla təyin edirlər haram halalları. Onunla təyin edirlər o müridün istiqamətini. Mürid, yəni o şeyxin tələbələri. Onlar üçün ibadətdə hansı istiqamət təyin ediləcək falan. Bunu onlar üçün Quran və sünnə təyin etmir. Şeyxin gördüyü hansı yuxu təyin edir. Və hətta əhl-i sünnəyə tənə edərək nə deyirlər? Onlarda belə bir şuar var. Deyirlər ki, siz deyir, dininizi ölülərdən, biz isə birbaşa diridən götürmüşük. Bu sufilərdə məşhur şuardır. Və güya ki, bununla əhl-i sünnəyə tənə edirlər. Deyirlər ki, siz dininizi ölülərdən, yəni
Ölüler deyəndə kimlər nəzərdə tutulur? Yox. Sahabələr. Yox. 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 Başqa şey. Allah dostlar. Yox, yox. Əhl-i sünnədə fikir versiniz, əhl-i sünnənin adı üstündədir. Nədir? Əhl-i sünnə. Sünnət əhli. Və ya bunun başqa bir sinonimi nədir? Əhlül əsar. Əsər əhli. Bu əhl-i sünnə vəsfidir. Adı üstündədir. Yox, əhli deyil. Ağıl və s. Rəy, fikir, fəlsəfə. Yox. Nədir? Sünnə əhli. Əsər əhli. Din bunun üzərində qurulur. Necə ki, sələflərdən biri deyir ki, əgər isnad olmasaydı, isnad, sənəd, isnad olmasaydı, istəyən istədiyini deyərdi. O istəyənin istədiyini deməsinə mani olan nədir? İsnad. Ona görə sələflər deyərdilər ki, isnad nədir? Dindir, dinləndir. Yəni, sənin dinin budur. Elə İslamın digər dinlərdən fərqi nədir? Xristiyanlıqdan, Yahudilikdən. Çünki İslam isnad dinidir. Və İslam digər dinlər arasında nədirsə əhl-i sünnədə İslam içində digər firqələr içərisində odur. İsnad nasıl seçilir? Ona görə deyilməyib əhl-i təsəffuf, əhl-i şia, əhl-i kələm, kəlam əhli, tərəfdarlıq şiəçilik, təsəffuf yox, deyilib ki, əhl-i əfər, əsər əhli, əhl-i hədis, hədis əhli, əhl-i sünnə, sünnə əhli. Hətta müxaliflər belə bizi belə adlandırıblar. Yəni, məsələn, kəlam əhli, Bu əhl-i sünnəyə təni etmək üçün nə deyirlər? Deyirlər ki, məsələn, hədə huva qovluna, bu bizim sözümüzdür. Və əmmə qovlu əhl-i əfər, əv əhl-i hədis, hədis əhlinin sözünə gəldiydə isə, özlər deyirlər, ha? Özlər şey isən, deyirlər, bizim etiqadımız, yəni kəlam əhlinin, kəlam, ha? Budur. Hədis əhlinə gəldik, yəni müxalif belə etiraf edir ki, sən və mən nəyik? Biz əsər əhliyik, hədis əhliyik. Və bu hədisləri Bu əsərləri, bu sünnəni bizə nəql edən kimlərdir? Ravilər deyil. Hələ o sahabələrdən. Və bu ravilər, bu kişilər, ki elə buna da hədis elmində nə deyilir? İlmur rical, rical elmi, kişilər elmi. Çünki bu kişilərin deyilir də, aydındır, kişilər elmi. Baxma ki, o ravilər içərisində qadınlar da olub. Məsələn, elə təkcə bunu demək kifayət edər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən ən çox hədis nəql edən 7 sahabədən birisi. Yəni, ən çox hədis, yəni, mindən artıq hədis. Ayşə anası, radiyallahu anhə. Hə? Möminlərin anası. 2000-dən artıq hədis nəql edir. Amma ümumilikdə, İmam Buxarinin şeyxlərindən olub, qadın. Amma ümumilikdə, o ravilərin əksəriyyəti 99%. Hə? Kişilər olduğuna görə bu elmin də adı qalıb, ilm-i rücəl, kişilər elmi. Və bu ravilər, bu hədisləri bizə nəql edən ravilər, bunlar indi sağ deyirlər, hamısı qəbirlərdədirlər, ölüdürlər. Və sufilər onu deyəndə bu nəzərdə tuturlar. Deyirlər ki, siz Elmi qəbirdəkilərdən, ölülərdən, yəni rafilərdən isnadı nəzərdə tutur. Aydındır. Biz isə birbaşa diri olandan, yəni Allahdan almış, yuxunu nəzərdə tutur. Çünki deyirlər ki, yuxu, şeyxin gördüyü yuxu, o şeyxin gördüyü yuxu Allahdandır. Yəni Allah o şeyxə ya qəlbinə ilham edər, ya yuxusuna salar, nəyi necə etmək lazımdır. Onlar da mənbə, deyirlər ki, siz deyir, dininizi ölülərdən biz isə diri olandan almış. Bu yerdə İbn-i Hüseyin Rahimullahın tələbələrindən birinin danışdığı kisi yanına düşdü. Tələbəsi deyir ki, şeyxə bir gün sual verirlər. Şeyx İbn-i Hüseyin Rahimullah. Bir arada mən sizi yuxuda görürəm və sizə yuxuda bəzi suallar verirəm və siz də bu suallara cavab verirsiniz. Yəni, şərən icazəlidirmi? Olarmı ki, mən o yuxuda sizdən aldığım fətvanı insanlara deyim? Deyim ki, yəni İbn Hüseyin belə deyir. Şeyx Rahimullah da deyir ki, vallahi mən səni bilmirəm, amma özümü dəqiq bilirəm ki, mən yuxuda dəst edirəm. Mən canlı adamlara dəst edirəm. Əgər yuxuda hansısa şeyxin fətvasını nəql etmək olmazsa, yəni bir bəşərdir də, bəşərin adından yuxuya istinad edirək, nəsə demək olmazsa, O yuxuya əsasən Allah adından danışmaq necə? Təsəvvür edin, bunlar onu deyir. Bunlar ona etiqad edir. Və əhl-i sünnənin etiqadı budur ki, dinin mənbəsi Quran və sünnədir. Allah Azəbə Kəllə buyurur ki, Yə əyyuhəlləzina əmənu ətiyullahə və ətiyur rəsul və lə tubdilu əmələkum. Bu qəbildən olan Quranda nə qədər ayələr?
Ey iman edənlər, Allaha və Rasuluna tabi olun, öz əməllərinizi puç etməyin. Çünki Quran və sünnəyə, Allah və Rasuluna müvafiq olmayan hər bir əməl batil. Elə bu ayə əsasən, bu kimi nə qədər ayələr. Lakin, əhl-i sünnənin o digər bidət firqələrindən əsas ayrımı bunda deyil. Quran və sünnəyə tabiçiliyi də deyil. Nə üçün? Çünki o firqələr ki var, dedik, bəziləri ağlı da özlərinə mənbə sayırlar. Bəziləri yuxunu, bəziləri kəşf, bəziləri qəlbə gələn ilham və s. Batil yollardır. Lakin bunlarla paralel, doğru, düz, səhv, əyri, ən azından dildə də olsa, onlar da deyirlər, etiraf edirlər ki, bizim də dində mənbəmiz nədir? Quran və sünnə. Bu da başa düşülən. Çünki mümkündürmü ki, bir müsəlman ola, yəni deyək ki, mən müsəlmanam və sonra deyək ki, mənim məsləlim, mənbəm Quran deyil. Mümkündür bu? Mümkün deyil. Biz zahirən danışırıq. Zahirən. Amma həqiqətdə belədir. Çox təəssüflər olsun. Həqiqətdə belədir. Yəni, təsəvvürlə, bu dinin mənbəyi Quran və sünnədir deyən hansısa məsələn, tutaq ki, razini götür əşara alimlərindən. Desən, deyəcək, bəli, dinin mənbəyi Quran və sünnədir. Zahirdə bunu deyəcək. Amma həqiqətə gələndə nə deyir? Deyir ki, Quran və sünnənin zahiri insan zəlalətə aparır. Və başqa yerdə deyir ki, yəni insan Quran və sünnəsiz də haqqı tapa bilər. Hətta bəzi ateistlər Razinin bəzi sözlərindən elə başa düşüblər ki, Razi əslində deist olub. O dərəcədə. Yəni, Allaha iman edir. Amma Quran və sünnəni o qədər işləksiz səviyyə salıblar ki, yəni artıq sanki insanın doğru yolu tapması üçün dinə ehtiyac yoxdur da. Deizm bu deyil. Deizmin məqsi nədir? Allaha iman edir, amma vəhiyə ehtiyac yoxdur. Elçiyə ehtiyac yoxdur. Təbii ki, Razi bunu deməyib. Yəni, bu mənada deməyib. Amma sözləri elə bərbatdır ki, hətta sözlərindən bu başa düşülə bilir. Allah qorusun. Amma hər bir halda, ona görə görsən, adətən zahirdə də olsa, heç bir özünə müsəlmanam deyən deməz ki, mən Quranı qəbul etmirəm. Və sünnəni qəbul etmirəm. İndi hədis inkarçılarına çıxsaq, hansılar ki, onlar sünnəni tamamilə inkar edirlər, onlar əslən bu ümmətdən sayılmırlar. Çünki Quranilər növbə növdür də, Quranilərin o növü ki, sünnəni tamamilə inkar edirlər, yəni sünnəsiz Quran, yəni sünnəsiz din, yəni Muhammedun Rasulullahsız din təqdim edirlər cəmata, bu dinsizliyin özüdür. Bu dinsizlik deyilsə, onda dinsizlik nədir? Aydındır. Onları çıxırıq, amma belə ümumilikdə özlərini İslam'a, bu ümmətə nisbət edən bütün firqələr deyirlər ki, zahirdə, biz zahirən götürürük. Quran da bizim mənbəmizdir, sünnə də bizim mənbəmizdir. Başqa cür düşünə də bilməz, çünki mən müsəlmanam desin, La ilahə illallah, Muhammedun Rasulullah desin və sonra desin ki, mən Quranı və sünnəni qəbul etmirəm. Bu çox ağırlı, çox ağır bir şey. Lakin, əhl-i sünnənin, hədis əhlinin, əsər əhlinin, onlardan fərqi əsas bunda deyil. Əsas nədədir? Quran və sünnəni necə başa düşəcək? Əsas məsələ bundadır. Yəni, mücərrəd olaraq Quran və sünnəyə qaytarsaq məsələni, bununla hidayət yolu, haq yol, bununla mücərrəd olaraq Quran və sünnə ilə təyin olunmur. Bunu kim deyir? Əli, yox. Bunu Quran özü deyir. Məsələ, Allah Quranda buyurur ki, adi bir misal. Huvəlləzi ənzələ aleykəl kitabə minhu əyətun muhkəməd, hünnə ummul kitabı və oxara mütəşəbihəd. Bu kitabı sənə nazil edən, Quranı sənə nazil edən Allah, bu kitabda əksər ayələr möhkəmdir. Və onlar kitabın nəyidir? Anasıdır, əsasıdır. Qul huvallahu əhəd. Deyir ki, Allah təkdir. Möhkəm ayədir. Yəni, bu ayəni başa düşmək üçün başqa bir şey ehtiyac var, yoxdur.
Ve uharu müteşabihat. Ve Kur'an'da olan diğer ayetler ise nedir? Müteşabihdir. Yani o ayetleri başa düşmek için diğer delillere neyin var? İhtiyacın var. Demek ki Kur'an özü dedi ki, Kur'an'da olan bütün ayetler mühkem değil. Kur'an'da elə ayetler var ki onlar nedir? Müteşabihdir. Ve sonra ayetin devamına bak. فَأَمَّا الَّذ۪ينَ ف۪ي قُلُوبِهِمْ زَيْغٌ Kalplerinde zeyh olanlar, bir de tane işaret ya, kalplerinde zeyh, eğrili, xesteli olanlar ve fesad, fitne axtaranlar o mutaşabih ayelerin dalınca düşerler. Onun tevhiline gelirler, mühkəm ayeleri bırakır. Yani böyle bakanda, şimdi sual veririm. Allah'ın bu ayede zeyh ehli kimi dediği, necə zeyh? Fi qulubihim. İnsanın temeli nedir? Qalb deyil. Esas o deyil. Allah Resulü Aleyhisselatü Vesselam demir mi ki, o salamat olan her şey salamat olur. O xarab olsa her şey xarab olur. Ve həmin qalibden gelir söhbət. Ayede gelir ki, فَأَمَّا الَّذ۪ينَ ف۪ي قُلُوبِهِمْ زَيْرٍ Qalblarında eğrili, xesteli olanlar ne deyirlər? Kur'an'ın mutaşabih ayelerine tabi olanlar ya yok. Neye tabi olanlar? Ağlarına, nefslerine, yoksa ayıya? Yok, zahir. Yok, ayıya. Ayıya. Demeli, demeli. Kur'an'a zahirə, ayəyə tabi olmaq insanı zeyh əhli olmaqdan qurtarmadı. Bura getirmek istedim. Başa düşdünüz? Şahid yeri hardadır. Çünkü ayədə gəlmədi ki, فَأَمَّا الَّذ۪ينَ ف۪ي قُلُوبِهِمْ زَيْغٌ Qalblərində zeyh olanlar o kəslər ki, Kur'an'dan üz döndərirlər. Yok, belə ayələr də var. Ama söhbət burada ondan gelmir. Söhbət burada ondan gelir ki, söhbət burada o kəslərdən gelir ki, onlar Kur'an əhlidirlər. Yani Kur'an'ın müteşabih ayelerine kim tabi olar? O kişiler ki Kur'an'a iman edir, onu okuyor ve sonra onun hansı delillerinden, ayelerinden delil getirir. Yani söhbet bu ayede Kur'an ehlinden gelir. Kur'an'a iman eden, Kur'an'a tabi diyen. Lakin onların Kur'an'a bu tabiçilikleri onları kurtardı zeyh ehli olmaqdan yok. Fikir verirsiniz. Demek ki mücerred olarak hatta Kur'an ve sünnaya tabiçilik bu kifayet edilmir. Əsas məsələ nədir? Əhl-i sünnəni digər firqələrdən ayıran əsas məsələ sələfin mənhəcidir. Sələfin mənhəci. Sələf, yəni ilk dönem sahabələr, tabiinlər və onların ardınca gələn hidayət imamları, yəni bu ümmətin ilk nəsli. Əhl-i sünnə və cəmanın əqidə əsaslarından ən əsası birisi elə budur ki, ona görə fikir verin, çox əqidə kitabları, çox əqidə kitabları, adeta bu meseleyle başlayır. Sünnaya ve selefin fahmine tabiçiliyle. Ve sonra başlayır diğer əqidə meseleler. Çünkü temel düzgün koyulandan sonra onun üzerinde artık diğer meseleleri bina edebilirsin. Ve bu bizi diğerlerinden ayıran esas meyyar budur. Ki Kur'an'ı ve sünnəni selefin fahmiyle götürmek. Ve ona göre muasir mesela dönemde ne deyilir? Deyilir ki selefi, selefiyye, selefilik. Bazılarına bu ad hoş gelmese belə. Ha, bu adda bir şey yoktur. Yani adın özünde, ümumiyyətlə, əhl-i sünnənin bu adları ki var, bu adlar nisbidir. Zamana göre, məkana göre, yere göre, dəyişə bilir. Bu nisbidir. Əsas nədir? O adların dəlalət elədiyi həqiqət. O həqiqət birdir. Ona göre elə yer olub ki, orada əhl-i sünnə deyilib, əhl-i sünnə. Elə yer var orada deyilib ki, əhlül cəma'a. Cəmaat əhl. Elə yer olub orada deyiblər ki, əhl-i sünnə vəl cəma'a. Əhlül hədis. Əhlül əsar. Elə yer olub ki, orada əhl-i sünnə qərib olub. Orada əhl-i sünnə deyiblər, xurabə, qəriblər. Aydındır. Və bu dönəmdə də daha çox sələfiyyə adı, sələfilik adı termini daha çox məşhur olub. O da səbəb nədir? Səbəb odur ki, çünki özlərini əhl-i sünnətə nisbət edənlər çoxdur. Yəni, mən deyirəm ki, mən əhl-i sünnəyəm. Bir bidətçi çıxır, o da deyir ki, mən də əhl-i sünnəyəm. Yaxşı, məni ondan ayıran nədir? Fərq nədir aramızda? Fərq budur, nə? Sələfin fəhmi. Ona görə o məzmurən mənə nə deyir? Heç mən deməsəm nə deyir? Sələfi. O Şeyx Albani, rəhməhullah ilə birinin barədə bir mübahisəsi yaranır. Və o mübahisə edən İmam Albaniyə deyir ki, Şeyx, olmazmı ki biz deməyək? Sələfi. İmam da deyir ki, yaxşı nə deyir? Deyir ki, deyir, əhlül Qur'an, əhlül sünnə və müslim, mümin,
Müslüman, ha? Yəni deməyək də sələfi. İmam Rahimullah deyir, tamam. Onda deyir, mən sənə sual verirəm. Sənin qəbul etdiyin İslam nədir yəni? Qəbul etdiyin İslam. Nəyə əsaslanır? O da deyir ki, Qurana, Allahın kitabına. İmam Rahimullah deyir ki, tamam. O zaman sənin İslamınla o digərləri ki var zəlalət əhli, hansı ki sən də ondan zəlalət əhli sayırsan, onların İslamı arasında fərq nədir? Yəni, özünü İslama nisbət edən elə bir firqə kəs varmı ki, desin, mən Qurana iman etmirəm? Yəni, Qurana imanda, o da sənin həmrəydir də. Bu, İmam Albani ilə bu məsələni mübahisə edən, müzakirə edən məcbur olur, mən müxtəsər nəql edirəm, bu yazılıb, səslə olaraq yazılıb. Məcbur olur, biraz artırır, əlavə edir və deyir ki, şeyx, onda gəl biz belə deyək də, deyək ki, biz Qurana və sünnəyə tabi olan müsəlmanlarıq. Belə bir cümlə. İmam Rahimullah da yəni qəlbsiyir. Deyir, sən elə bir müsəlman görmüsən mi ki, desin, mən müsəlmanam, Qur'anı qəbul edib Peyğəmbər rədd edən. O adam ki, La ilahe illallah Muhammed Rasulullah şəhadətini dilinə gətirən adamdır, buna etiqad edən. Yəni, mümkündür mü bu? Bu da təbii ki, deyir, yox. Çünki yoxdur axı, belə bir firqə ki, Qur'anları bayaq dediyim kimi çıxsaq, desin ki, mən Qur'anla gedib sünnəni rədd edən adam. İndi həqiqətdə sünnəyə əməl edir etmini qoyduq. Ən azından zahirən dildə, iddia olaraq. Hə bu mübahisə edən də məcbur olub, biraz da əlavə edir. Deyir, tamam, onda biz belə deyək. Deyək ki, biz Qur'ana, sünnəyə, sahabələrin, tabiinlərin, sələfin fəhmi ilə tabi olan müsəlmanları. İmam Rahimullah da deyir ki, Allah sənə rəhm eləsin. Daha qısaca sizinlə ki, mən sələfiyyəm də. Bu boyda uzadırsan, biri sənə gəlib soruşanda ki, sən kimsən, nəsən. Durub ona hekayə nağıl danışası deyilsən ki. Və sonra bir şey Rahimullah ona başa salır ki, yəni bu sözdə qəribsənəsi bir şey yoxdur. Aydındır. Çünki sələfiliyə, əhl-i sünnə, əhl-ül əthar. Hə? Bu bir firqə deyil axı. Bu firqə deyil. Bu misalı həmişə mən verirəm. Elə bil ki, bir ağ kağızdır, məsələn, ağ kağız. Ağ atbaq bir kağız. Bu kağızı ver. Məsələn, bir kağızdır, belə götürək. Məsələn, ağ kağızdır. Belə nəzərdə də tutun ki, bu İslamın özüdür. Allahın dinidir. Ağ atbaq. Yəni, heç bir ləkə yoxdur. Və necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında da din bu idi. Sələfin dönəmində, sahabə dönəmində. İslam bu idi. Ağ atbaq. Heç bir ləkə yoxdur. Bidətlər hələm çıxmayıb ortaya. Əqidədə, əməldə, ibadətdə. Hələm xavarizlər peyda olmuyor. Qədərlər peyda olmuyor. Sufi təriqətləri, şiyələr, mutəzilə, murciyə bunlar peyda olmuyor belə. Ağ atbaq. Və bir gün gəldi ki, xavarizlər peyda oldu. Hələm sahabələr sağ idi. Bir gün gəldi ki, qədərlər peyda oldu. Hələm sahabələr sağ idi. İbn-i Ömər və digərləri. Və belə-belə başladı bu ağ yerə ləkələr düşməyə. Tutaq ki, qırmızı, sarı, göy, qara, yaşıl, narıncı, boyandı. Necə ki, hədisdə gəlmişdi ki, sizdən öncəki ümmətlər, xristiyanlar, 71 firqəyə, 72 firqəyə, bu ümmət isə 73 firqəyə. Burada söhbət rəqəmdən gəlmir. Yəni, sizdən öncəkilər nə qədər firqəyə bölünəcəksiniz, siz onlardan çox firqəyə bölünəcəksiniz. Biri istisna hamısı oddadır. Və belə də oldu. Başladı bu ağ kağız, pak din, ləkələnməyə, o bidətlərlə, o xurafatlarla, batil əqidə və əməllərlə. Düzdür mü? Və belə fərz edin ki, bu kağızı, ağ kağızı bu cür ləkələmək. Ortada bir yer qalıb. Hansı ki, ləkələnməyən, şirkdən, bidətlərdən uzaq. Lə iləh illallahın da tələbi yerindədir, tohid. Muhammed Rasulullahın da tələbi yerindədir, sünnəyə tabiçilik. Ləkələnməyib. Hə? İndi o ləkələnməmiş yeri mən kiməsə göstərsəm bu boyda rənglərin içində, arasında, desəm ki, bu nə rəngdir? Cavab nə olacaq? Ağ rəng. Amma həqiqətdə bu rəngdir, yoxsam kağızın özü. Həqiqətdə bu İslamın özüdür. Lakin digər firqələr ortaya çıxdığına görə, bu batil firqələr, batil təriqətlər ortaya çıxdığına görə əhl-i sünnə də onların müqabilində məcburan bir məzhəb kimi görünməyə başlayıb. Bu həmin rəng misalı. Çünki kimə desən ki, bu nə rəngdir? Hətta sual verənin özü belə deyəcək ki, ax. Amma bu rəng deyil. Yəni, qıraqdan kimsə gəlib bura rəng qatmayıb. Bu kağızın özüdür.
Kağızın özü ağ rəngdir. Qırağdan rəng qatılmıyor. Olur mu? Bəli, olduğu kimi qalır. Lakin digər rənglərə münasibətdə o da ayrılıqda bir rəng kimi görünür. Əhlüsünə də belədir. O digər firqələrə nisbətdə firqə kimi görünür. Yoxsa sələfiyyə deyəndə bu hansısa bir firqə, məzhəb, hizb, partiya, dəstə deyil. Aydındır. İslamın özüdür. Və bu adlar da nisbidir. Bəzi elə vaxt olub ki, kəlam əhlinin yayğın olduğu, bol olduğu yer olub. Kəlam əhlinin müqabilində əhlüsün nə deyilir ki, əhlül əfər, əsər əhli. Kəlamın ziddinə. Yəni onlar kəlama yox, əsərə tabidirlər. Elə yer olub ki, orada ağıl, rəy, əhli çox olub, onun müqabilində o yerdə yaşayan əhlüsün nəyə deyilir? Əhlül hədif, hədis əhli. Rəyin müqabilində. Və bu cür. Bizim dönəmdə də özünü əhl-i sünnətə nisbət edənlər, lakin həqiqətdə əhl-i sünnənin mənhəcindən, əqidəsindən uzaq olan insanlar, firqələr, tayfalar çox olduğuna görə həqiqi əhl-i sünnə də onların müqabilində nə adlanır? Sələfiyyə. Yəni, Quran və sünnəni sələfin fəhmi ilə götürənlər. Həm də əslində bu sələfiyyə anlayışı, baxın, bu əslində yenə anlayış da deyil. Bu əhl-i sünnənin elə özəyidir. Adi bir misal deyim, çox uzağa gedmədən. Çox sadə bir misal. Deyəndə ki, əhl-i sünnə, həm də nə deyilir? Məşhur olan ad. Əhl-i sünnə vəl cəmə. Belə deyilir, deyilmir. Bunu bizə müvafiq olan və müxalif olanlar da belə demirmi? Tarixən, əhl-i sünnə vəl cəmə. Tutaq ki, sən sələfi yadını qəbul eləmə, hədisə əhli əsər. Amma bunu hamı qəbul edir, əhl-i sünnə vəl cəmə. Mənası nədir? Yəni, sünnət və cəmaat əhli. İndi gəl buna ayıraq. Burada iki şey var. Əhl-i sünnə və cəmaa. Sünnət əhli deyəndə nə nəzərdə tutulur? Yəni nə? Məlumdur. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə tabi olanlar. Məsələn deyəndə ki, əhlül beyt. Ev əhli. Yəni o evdə yaşayanlar. Əhlül qarya. Kənd əhli. Yəni o kənddə yaşayanlar. Sən də deyirsən ki, əhl-i sünnə. Sünnə əhli. Yəni o sünnəni yaşayanlar. Bunu deyib durursan, yoxsa əlavə edirsən, əhl-i sünnə və cəmaa. O ikincinin üzərində danışan yoxdur, düşünən yoxdur. Əhl-i sünnə deyib dururlar. Davamı da var axı, və cəmaa. Yaxşı, sünnət əhli başa düşdü. Sünnət əhli, sünnəti yaşayanlar. Bəs cəmaat əhli nədir? Bu cəmaat kimdir? Kənd cəmaatı? Sənin nəslin yox. Sələflər. Yəni bu ümmətin ilk cəmaatı. Yəni, sən deyirsən ki, elə bil ki, o bir karvandır, mən də bu yolda o karvana qoşulmuşam. O karvan ki, o karvanın başında kim gelir? Allah Rasulu, Abu Bakır, Ömər, Osman, Əli, Zübeyr, Talha, Abdurrahman ibn Of, ibn Abbas, ibn Ömər, Abu Hüreyrə, Said ibn Musayyib, Həsən Əl-Basri, Zuhri, Tabiinlər, Buxari, Muslim, Əhməd, Şafi'i, hə? O karvan başında gedənlərdir. Sən də deyirsən ki, mən əhlül cəma'a. Sünnət və cəmaat əhliyəm. O kərvana qoşulanlardan. Sələfi yəni özü deyil. Yəni fikir ver, əhl-i sünnə və cəmaa. Sünnət cəmaatdan ayrıldı ya, yox. Ayrılmadı. Ona görə sələflərdən, tabiinlərdən birindən soruşurlar ki, cəmaat yəni kim? Bilirsiniz nə deyir? Deyir yəni Abu Bakr və Ömər. Başa düşürsünüz. Yəni sahabələrin imamlarını misal gətirir. Orada söhbət Abu Bakr və Ömərdən tək gedir. Və sələfdən birinə deyəndə ki, cəmaat yəni kim? Deyir Əhməd və Malik. Yəni deyir ki, hədis imamları, cəmaat bunlardır. Belə əhl-i sünnə və cəmaat özü budur. Və şək yoxdur ki, bunun Quran-ı sünnədə kifayət qədər dəlilləri var. Və Allah Azə və Cəllə buyurur ki, yəni Nisa surasında ayə fikir verin. وَمَنْ يُشَاقِقُ الرَّسُولُ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُ الْهُدَى وَيَتَّبِعْ غَيْرَ سَبِيلِ الْمُؤْمِنِينَ نُوَلِّهِ مَا تَوَلَّى وَنُصْلِهِ جَهَنَّمَ. Kime hak belli olandan sonra Peyğəmbərə müxalif olub, möminlərin yolundan başqa bir yol tutarsa, onu getdiyi yolda buraxar və sonunda cəhənnəmə atar. Bu ayə nazil olanda, yeryüzündə sahabələrdən başqa möminlər var idi ya, yox idi. Yox idi. Bu ayə nazil olanda, yeryüzündə möminlər yalnız Allah Rasulü Aleyhisselatü Vesselam'ın əsabı idi. Və Allah Azza və Cəllə bu ayədə tək Peyğəmbərə müxalif olmağı qeyd eləmir.
وَيَتَّبِعْ غَيْرَ سَب۪يلِ الْمُؤْمِنِينَ Kim peygambere muhalif olup müminlerin, özel eliflemde gelir. Yani orada müeyyen, has, bilinen müminler de hiç eliflem oldu olmadı. Hatta ağılına məlumdu. Çünkü aya nazil olanda yeryüzünde onlardan başka mümin yok idi. Kim peygambere muhalif olup müminlerin yolundan başka bir yol tutsa, onu tuttuğu yolda bırakar, terk eder ve sonunda cehenneme atarak. Yani müminlerin yolundan başka gedilen yolun sonu budur. Sahabelerin. Allah Azze ve Celle Peygamber sallallahu aleyhi ve selleme muhalifetçiliğiyle kifayetlenmedi. Ve ne kadar Kur'an'da kardeşler, böyle ayetler var. Biz okuyup keseyim üstünden. Mesela birini zikredin Bekara suresinden. Elə birinci cüzün ahirinci sayfası. فَاِنْ آمَنُوا بِمِثْلِ مَا آمَنْتُمْ بِهِ فَقَدْ اِهْتَدَوْا Eğer onlar sizin, siz sahabelerin iman ettikleri kimi iman etseydiler, onlar hidayete çatardılar. فَاِنْ آمَنُوا بِمِثْلِ مَا آمَنْتُمْ بِهِ Bu ayeti okumuşsunuz. Ama ola bilsin mənasının o fərqinə varmamışsınız. Eğer onlar sizin, hitab sahabelerdir, sizin iman ettiğiniz kimi, bimithli, mâ âmentum bihi, məhz sizin iman ettiğiniz kimi, iman etseydiler, fəqad ihtədav, mütləq hidayete çatardılar, mütləq. Ve bu cür Kur'an'da ne kadar ayeler, ve təkcə bunu bilin ki, baxın, Allah Azze ve Celle buyurur ki, yenə də, şehadet nedir? Muhammedur Resulullah deyil, həmin şehadeti zikredir, fikir verin. Muhammedur Resulullah, Muhammed Allah'ın Resuludur. Bəslədi, yox. وَالَّذ۪ينَ مَعَهُ Ve onunla birliğinde olanlar. اَشِدَّاءُ عَلَى الْكُفَّارُ وَحَمَاءُ بَيْنَهُمْ Kafirlere karşı şiddetli, öz aralarında merhametlidirler. Ve sonra Allah Azze ve Celle o sahabeleri vesf edir. El-Fetih Suresi 6. ayında. Sahabeleri vesf edir ve sonra buyurur ki bu onların İncil'de olan vesfleridir. Ve Tövrat'ta olan vəsifleri ise belədir. Ve sonra onu getirir. Yani ayet neyi gösterir? Ayet onu gösterir ki, Abu Bakır, Ömer, Ali, Abdurrahman, Said ibn Vakkas, Abdullah ibn Amr, Abu Hureyre ve diğerleri yaranmamışdan qaba. Muhammed sallallahu aleyhi ve sellem yaradılmıyor. Allah azze ve celle Tövrat'ta ve İncil'de sahabeleri vəsif edir. Ayet açıq aydındır ki, bu onların İncil'de olan vəsiflərdir. Bu onların Tövratda olan vəsiflərdir. Ona göre Abdullah ibn Mesud radiyallahu anh deyir ki, deyir Allah azze ve celle Resulunu seçdiyi kimi onun əsabını da seçib. İnsanların qəlblərinə nəzər getirir. Bu qəlblər içərisində ən layiqli qəlbi bu risalət üçün seçib. Resul. Və sonra baxıb insanların qəlblərinə. Hansı qəlbi layiq bilir, o Resula əsab edir. Resul sallallahu aleyhi ve sellem seçildiyi kimi onun əsabı da seçilir. Bunda şək yoxdur. Dəlil, İbn Məsud'un sözünü qoyu qırağa, zikirlədiyim ayet. Tövrat və İncildə Allah Azza ve Celle sahabiləri vəsf edir. Yəni, Musa'nın, İsa'nın əshabı, onların, Muhammed'in sallallahu aleyhi ve sellemin əshabına xəbərləri var idi. Çünki onlara nazil olan kitabda onlar vəsf olunmuşdu. Və sən necə tabi olmayasan onlara və necə Qur'an və sünnəni onların fəhmi ilə götürməyəsən. Ve ona göre bu ümmette ilk azanlara bakın. Mesela en bariz nemune Xavarizleri götürür. Xavarizlerin azmalarına sebep ne oldu? Kur'an'dan üz çevirmeleri yok. Vallahi. Çünkü onların hamısı qurra idi. Kur'an hafizleri idi. Ve getirdikleri deliller de Kur'an'dan idi. Bununla azdılar azmadılar. Elə bununla da azdılar. Niye? Selefin fahmine tabi olmadıklarına göre. Çünkü onların döneminde selef deyəndə yeryüzündə olan sağ sahabiler ve tabiinler idi. وَمَنْ لَمْ يَحْكُمْ بِمَا أَنْزَلَ اللّٰهِ فَاُولَٰئِكَ هُمُ الْكَافِرُونَ Bu ayeni götürüp ümmeti təkfir edilirler. Birinci baştan başlayıp sonrana tabi olanlardan. Ona göre İbn Abbas radiyallahu anhu onlarla mübarisaya onlarla danışmağa gedəndə əsas onlara cevap verdiği nöqtə nə oldu? Görün onların o əsas o. İnsanın düşdüyü çox xətalar olur da. Amma o xətanın bir də var təməli. O bayaq ki ağac misalı. O kök. Görün İbn Abbas nə deyir? Çünki İbn Abbas ora gedəndə onlar İbn Abbasına ayələrlə danışırlar. Bir dənə ayə bu surədən, bir ayə bu surədən. Nə deyirdilər? Nə etməyiblər?
Hamısının dəlilini Qurandan gətirirlər. Kimə İbn Abbas? İbn Abbas radiyallahu anh onlara həyat dərsidir. Və onların içindən o neçə min nəfər ki dönür, elə dönən buna görə dönür. Çünki başa düşür. İbn Abbas deyir ki, mən deyir, siz deyir mənə Allahın kitabından, Qurandan dəlil gətirirsiniz. Və mən o qövmin, o cəmaatın yanından gəlirəm. Qur'an onlara nazil olub. Və onlardan birini də sizin içinizdə görmürəm. Yəni demək istəyir ki, Qur'an onlara nazil olub. Qur'anın şahidləri onlardırlar. Abdullah bin Məsud deyir ki, mənə bir adam göstərin. Bir adam. O Qur'an barədə sanki meydan oxuyur. Məndən daha bilici olsun və mən atıma minib gedərəm onun yanına ölənəcən ondan əl çəkmərəm. Deyir, Qur'anda elə bir ayə gətirib göstərə bilməzsiniz ki, o ayə harda nazil olub? Suda mı, quruda mı, gecə mi, gündüz mü, səfərdə mi, şəhərdə mi, Məkkədə mi, Mədinədə mi, mən onu bilmiyim. İbn Abbas deyir ki, Qur'an bunlara nazil olub və mən o tayfanın yanından gəlirəm və onlardan birini heç bizdə görmürəm. Yəni, düşünən adam, aqil adam üçün, baxın, bu kifayət edir ya, yox, bu kifayət edir. Yəni, düşünən adam üçün, düşünə bilən adam üçün bu kifayətdir. Ki doğrudan da necə ola bilər ki, Qur'an bunlara nazil olub, bunlardan bir bunların içində yoxdur. Deməli, mücərrəd olaraq Qur'andan dəlil gətirmək, mücərrəd olaraq sünnədən dəlil gətirmək kifayətləmir. Ta ki, onu düzgün yerinə qoymadıqca, ta ki, o ayələri, o hədisləri düzgün başa düşməliyicə, bunun da bir yolu var. O da sələfin, sahabələrin, tabiinlərin və hidayət əhli imamların yoluna tabi olmaq. Dua edirəm ki, Allah Azza ve Celle bizi bu yolda sabit etsin. Ölənəcəm. Barakallahu fikum. Sallallahu.